Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Qalax Zirə yolunun üstündə yoldan, marşruttan 100-150 metr məsafədə, 40 sotun içində 2 mərtəbəli, 3 mərtəbəli bir bağ evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Evin sənədləri, torpağın sənədi, çıxarışı var. Bu ev əsl, havası təmiz olan ərazidə, yəni buranın yerini bilən bilir. Zirə yolunun üstündədir. Marketlərə, tikinti materiallarına, yəni mərkəz deyilən yerdir bura. Bağ evi üçün bura nəzərdə tutulub, ev sahibi özünə inşa elətdirib. Yəni buranın havasına görə, torpağın münbit torpaq olduğuna görə buranı özü alıb, o vaxtı da buranı inşa elətdirib. Yəni ən önəmlisi buranın havasına görə alıb buranı bu yeri, hörmətli izləyəcə. Yəni əsas, yəni buranı bilən adam, yəni bura haqda, bu yeri haqqında məlumatı olan adamlar üçün yəni çəkiş eləyirəm, təqdimatı göstərirəm. Diqqətlə sona qədər baxın. 40 sotun içindədir. Burada bağ sahəsi olub, sadəcə yüngülvari ağaclardan qalıb, bəziləri qurulub, baxımsızlıqdan quruyur. İndi də satışa çıxıb deyə baxa bilmirlər, hörmətli izləyəcək. Amma alan adam burada gözəl bir şərait yarada bilər, ürək istədiyi bir ağaclardan təzədən əkə bilərlər. İstədiyiniz burada şərait yarada bilərsiniz. Həqiqətən yenə qeyd edirəm, buranın havası kimi hər yerdə belə hava olmur. Əsl kənd həyatını yaşayıb burada düzüb qoşmaq istəyirsinizsə, baxışdakı nömrə ilə əlaqə saxlayarsınız. Yəni, həqiqətən gözəl yerdir. Hörmətli izləyicilər, gördüyünüz kimi da bu evin xarici görünüşüdür. Həyətiyyənin sayəni ətraflı çəkirəm. Orada bir elə-belə əldamı olub, köhnə bir ev olub. Sonra ev sahibi burada evə nəzarət eləmək üçün belə axran evi düzəldib. Hal-hazırda evə də nəzarət eləyən üzvü var. Demək olar. Buradan gördüyünüz kimi, bax, burada bir hal-hazırda yaşayırlar da onun için çəkəsi olmayacaq. Sadəcə nəzarət eləyən var. Həyətində bax, elə bir incil ağacı var, hörmətli izləyicilər. Bu incil ağacına demək olar, hər adamda yoxdur. Bunun xüsusi bir incil ağacı, yəni fərqli bir incil ağacıdır. Bunu nəzərinizə çatdırım. Bax, bu incil ağacı fərqli bir incil ağacıdır. Orada da bir incil ağacları var. Belə bağ hissəsi qalıb bir hissəsi, amma yenə əlavədə artıra bilərsiniz. Burada alan adam burada istədiyi bir şəraitdə yenə yarada bilər. Niyə? Hovuz yarada bilərlər. Nə bilim, nə istəsəz. Amma həqiqətən ürəksan yerdir. Həqiqətə də heç bir, demək olar, bir pəncərə baxmır. Ev, demək, monolitlə inşa olunub. İkinci mərtəbədə, üçüncü mərtəbədə monolitlə inşa olunub. Özünə şəxsi inşa elətdirdiyi bir evdir. Kolonlarla tikilib. Bunu nəzərdə çatdırım ki, yəni ev sahibi keyfiyyətli ev inşa elətdirib. Buradan keçirik. Burada ev sahibi yayda oturmaq üçün burada bir gözəl bir şərait yaradıb, hörmətli izləyicilər. Ətrafı buranı çəkim. İstəsəniz buranı gələcəkdə buranı cam sillə də eləyə bilərsiniz, belə şüşə ilə eləyə bilərsiniz, amma ev sahibi buranı yaşın belə yaradıb. Bura yay mətbəxidir. Təsvirlər olsun ki, açarı ilə bağlıdır, açarını tapa bilmərik. Yay mətbəxidir. Burada yəni balaca yer deyil, hörmətli izləyicilər, yəni sadə indi görsənməsə də, bax, belə bir geniş yerdir. Burada yayda məclis eləmək üçün ən əlverişli yerdir, yuxarılarda apşifke ilə yığılıb. 40 sotun içində çıxarışlıdır. Yola da yaxındır, əsl kənd həyatını istirahat eləmək üçün, qohum-əqrabalardan bir yerə yığılmaq üçün böyük, geniş bir evdir. Yəni, ürək açan bir yerdir. Buranın havasını bilən adam, yəni bizə zəng eləsin, yerini bilən adam bilsin. Yəni tanıyan adamlar bizdən əlaqə saxlaya bilər. Buradan qalxırıq, ətraflı çəkirəm ki, məlumatınız olsun. Buradan da biri balkona belə çıxışdı, həyəti də bir dən yuxarıdan çəkəcəm, ürək açan kimi. Ki, yəni görsənsə, görsünüz burada da bir. Burada da istirahat eləməsi, yuxarılar apşıqqı ilə yığılıb. Yəni, bura
keyfiyyət işlər görülüb, sadəcə biraz baxımsızlıq olub, hörmətli izləyicilər, yaşayış olmayıb deyəm. Çöhnə yerinə hələ də gəzdirmək mümkündür. Baxın, 40 sotun içində 36 sot sənəddədir, hörmətli izləyicilər. Amma torpaq sahəsi biraz artıqdır. Bunu nəzərdə çatdırım ki, torpaq haqqında məlumatınız olsun. Düşdük buradan aşağı. Buranın giriş hissəsində. Görürsünüz, burada da bir. İstəyiniz bir oturub burada nə istəyirsiniz? Sırat edə bilərsiniz. Keçən indi evin içinə. Buradan daxil olduq evin içinə. Bax, böyük bir xoldur. Görürsünüz, genişliyinə söhbət ola bilməz. Hörmətli izləyicilər. Demək, burada sol tərəfdə bura. Bir qonaq otağıdır, yəni oturmaq üçün. Əşyalar da qalacaq evin içində. Görürsünüz, hörmətli izləyicilər. Əşyalar qalır. Buradan keçirik mətbəxə. Əşyalar da diqqətlə baxın. Bura mətbəxdir. Mətbəxin genişliyinə baxın, bir də hörmətli izləyicilər. Yerdə belə kabel metlaq. Görürsünüz, nə varsa hamısı evin içində demək olar, əşyalar qalır. Keçəyim. Bura böyük ailələr üçün daha uyğundur. Şuranı yandırıq. Burada bir dənə yenə aşağıda bir yataq otağıdır. Yaşlı adamların üçün istirahat eləmək üçün köməkçi otaq kimi deyək. Bu da birinci mərtəbənin, birinci mərtəbədə sanuzeldir. Yəni görürsünüz, genişliyinə baxın, hələ hörmətli izləyicilər. Böyük, geniş. Qalxaq buradan ikinci mərtəbəyə. Bax, bunun pləkanları da beton, monolit. Səs, yəni bəlkə kibdir, yəni monolit inşa olunub. Bura iş otağıdır, hörmətli izləyicilər. Burada geniş bir xoldur. Buradan bayaqları balkon çəkmişdim, hörmətli izləyicilər. Həmin balkondan girişdi. Sadəcə bura bağlıdır ya. Burada bir yenə yataq otağı. Təxmini bir 16 kvadratlıq yataq otağı. Bura amma sanuzel. Yataq otağın içində görürsünüz, sanuzel də var. Tam təmiri vəziyyətdə. Əşyalar da qalır evin içində. Bir yataq otağı da burada 20 kvadratlıq. Buranda əşyalar qalır. Bir yataq otağı da burada. Təmirləri qaydasında hörmətli izləyəcək. Sadəcə həyat bazasına biraz baxımlıq olmayıb deyə. Qapları təmiz taxta qaplardır. Burada bir yer var, geniş yer. Məclis eləmək üçün, bax, hörmətli izləyəcək. Burada hər şey nəzərə alınıb. Görürsünüz, əsr kənd həyatında burada, ürək istədiyiniz kimi, burada istirahat edə bilərsiniz. Alıb yay tətili kimi. Qıraq yer, heç kimi gözə görsəməyən yer, sakit bir yer. Bu kondisioneri də var. Qalxaq indi yuxarı. Hörmətli izləyəcək. Bunada da mansardır. Geniş bir mansar. Görürsünüz, orada balkona çıxmazsın. YouTube-da Sesal Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Hörmətli izləyicilər, kimlərsə evin satmaq istəyirsə 055-389-38-08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməkli göstərə bilərik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Bu evin start qiyməti 590 min manat start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa sahibinə görsəcəksiniz, sahibinə danışacaqsınız. 40 sotun içində 590 min manat. Alan uduzmaz, gözəl yerdir.